bugün 21 günlük müalicəsini yekunlaşdırıb və uğurlu nəticələrlə yekunlaşdırıb. Gələndə qamət pozğunluğu, lordoz, kifoz problemi və yastı pəncəliyi var idi. Barmaq ucları yerə dəymirdi, çöməlib qalxanda dabanlar yuxarıdaydı. Bugün yoxladıq, hər şey superdir. Qamətimiz tamamilə düzəlib, skalyoz başlanğıcı artıq yoxdur. Əllərini yerə vura bilir. Sonra çöməlib qalxanda dabanlar, çöməl zəhmət olmasa, dabanlar tam yerdədir və istədiyimiz nəticəni bu 21 gün müddətində almışıq. Buna görə də çox sevincliyik. Bu balamıza uğurlar arzulayırıq və valideynlərinin də nəsə sözü varsa deyə bilər. Mən sizdən çox razıyam doktor. Biz gələndə həqiqətən çox fərqlilər belində, ayağında düz pəncə idi. İndi həqiqətən doktorun dediyi kimi çox fərqli. Biz bu med klinikada çox razıyıq. Hə. Biz də sizə Həqiqətən təşəkkür edirik ki, çox belə sağ olun. bölüşdünüz fikirlərinizi, Biz yəni də- sözlərinizi dediniz. biz də Təşəkkür sizə edirik. çox razıyıq. Sizə təşəkkür edirik ki, bizim nəvəmizi belə çox hə, ürəyimiz qədər müalicə Nihal elədiniz. Baliyada Sağ olun. Çox Bundan sağ sonra olun. həyatında Təşəkkür. ancaq uğurlar və deyəsən elə bir yolu sağollaşacaq. Sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun.